Kiber məkanda hər bir təklif şübhəlidir. Bütün müdaxilələr kart sahibinin aldadılması, şirinlikləndirilməsi nəticəsində baş verir. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi, polis polkovnik leytinatı Elşad Hacıyev deyib. Əgər kartda 1, 10, 45 yaxud 50 min manat varsa da fərq etməz. Kart məlumatları naməlum şəxslərə verilməməlidir. Saxta linklərə daxil olma, saxta satış, saxta reklam, beh ödənişləri, saxta investisiya, saxta loteriya oyunları, karta müdaxilə, əlavə qazanc, pul köçürmələri, valyuta dəyişmələri, kriptovalyuta, təhlükəsizliyin artırılması məzmununda olan kibertələlər vasitəsilə vətəndaşlarımızın bank kartlarından oğurluqlar edilir. Bu hallara qarşı hər bir vətəndaş diqqətli olmalıdır deyə Elşad Hacıyev qeyd edib.